Polis orqanlarında saxlanılan şəxslərin əsas təminatları beynəlxalq standartlar mövzusunda təlim keçirilib. Təlim İnsan Hüquqları üzrə müvəkkilin təşkilatçılığı ilə Daxili İşlər Nazirliyinin Polis Akademiyasında insan hüquqlarını və azadlıqlarının müdafiəsi haqqında Avropa Konvensiyasının 75 illiyinə həsr olunub. İnsan Hüquqları üzrə müvəkkil Səbinə Əliyeva saxlanılan şəxslərin hüquq və azadlıqlarının qorunması, müvafiq qanunvericiliyin təkmilləşdirilməsi sahəsində həyata keçirilən maarifləndirmə işinin vacibliyindən danışıb. Yeni üsullar insan alverinə cəlb etmədə müasir üsullardan istifadə, yəni hər ildən ilə inkişaf edir. İldən ilə yeni növ bu kiber cinayətkarlıq. Baxırsan, bir ay bundan qabaq bir idi, indi yeni bu suni intellektdən istifadə etməklə, hətta insanın öz səsini yazırlar, nə təsə işləyirlər onun üstündə, İnsanın özü qulaq asır, şübhə ilə yanaşır ki, bu mənəm, yoxsa mən deyiləm. O qədər inandırıcıdır. Əlbəttə ki, dövlətin ali məqsədi insan hüquq və azadlıqlarının qorunmasıdır.